Taksanlar şahsıcı kanalçaları izah olunub. Her şey halinde sual var. Hadisə yerini sərbəst olarak ifadələr yerində göstərə bilərsin mi? Hansı tarixdə gəldi? Nə məqsədlə gəlmişdi? Öldürməyə. Kim öldürməyə? Bacımla anamı. Bacımla ananı öldürməyə gəlmişdi. Anam burada sənin idi, nə işlə məşğul idi? Burada olduğumu bilirdin, gəldim. Burada oldu. Kim dedi burada olur ana? Özüm soruşdum. Soruşdum, dedilər hal-hazırda buradadır. Hə. Gəldim bura. Burada kimsə var idi, sən gözlə burada bir dəqiqə. Bəlkə adam var idi, məni görmədi. Anan yanına bir yerdə gəldi. Bura mənə dedi gəl gedək bura. Hə, bura niyə gəldiniz? Anan niyə dedi gedək ora? Burada söhbət edirdiniz. Hazmışdım. Hə. Nə deyirsiniz hökmə? Hazmışdım bacım. Ki yerimdir, hə? Yoxsa dedin hardadır? Nə dedim ona, nə soruşmalandı? Bacımı istəyirdim, də onu da öldürmək istəyirdim, bunun ikisini. Bacını da öldürmək istəyirdim, ananı da ona görə soruşurdum. Hə, gəldin, anan nə danışdı? Bacınla bağlı nə dedi yerimiz aldı? Güməkdir, oynadı. Nə demək? Yerim güməkdir. Dedi bilmirəm yerim, yoxsa dedi demirəm. Nə dedi, nə konkret yəni nə cavab dedi ki, əsəbləşdiniz? Öldürməyə gəlmişdim, mən niyəsəm? Yox. Anan öz bacının yeri soruşdum, anan dedi bilmirəm, yoxsa demək istəmədi. Demək istəmədi. Hə, yox. Hə, sən sonra nə edədin? Deyik, ban çəkəyəm. Sən ümumiyyətlə, bura gələndə üstündə silah qismində nə götürmüşdün? Nə şey var idi? 2 dənə bıçaq. Aralara qoymuşdun sanki. Bir bölümdə, ikisi də bölümdə, bir sonra biri qolunda, biri bölümdə, biri qolunda. Biri qolunda, biri bölümdə. Hə, bura içəri girəndə də anam bilmirdi üstündə səhər, yoxsa bilirdi? Bilmirdi. Hə, anan deməmişdin ki, silah satlardır. Hə, gəldim burada söhbət edəndiniz, anam da yerini demədi. Sonra nə oldu da? Hara getdiniz? Sonra gecə bankete. Buradan çıxdınız. Burada kiməsə vurduğunu anan azada. Anandan başqa, səndən başqa adam var idi burada? Yox, anam bağlayıb gəlirdi, çıxırdı, işçilər gəlirdi. Deyir, işçilər gələcək, deyir, gəlirdilər gələcək. Deyirdi, işçilər birazdan gələcək, bağlayıb gəlirdi. Yox, deyir, işçilər gələcək. Axıram çöldə idi, görmədi, heç kim məni görmədi. Yəni, bu zalda söhbət eləyəndə siz mətbəxtdə, sənlə anandan başqa adam var idi? Yox. İkimiz daxil olduz. Hə, gəldiniz, daxil olduz. Bura niyə gəldiniz? Niyə orada yəni söhbət davam eləməsiniz? Çay içməyə hazır oturur, hə, gətirdim. Çörə gətirdim, yemədim. Bacımı istəyirdim, gəlmədim. Anam burada, sən burada. Hə, oturduz, çörəyə qoydu qabağa. Burada da təzədən başladı söhbət eləməyə, yoxsa burada heç söhbət eləməz? Yox, mən konkret öldürməyəm. Onu bildim, yox, heç. O aydındır. O aydındır. Prosta yəni ardıcılığı bilək ki, qarışmasın. Anam burada, sən burada. O məktəbdəki söhbət burada da davam elədi, yoxsa ucu burada söhbət eləmirdiniz? Danışır bir, o böyle. Ümumi söhbət zədə eləmirdiniz, elə ancaq sən təkcə deyirdin ki, bacımın yerində, başqa bir kəmə başqa söhbət eləmirdiniz. Bacımı istəyirdim də, dedim onu çağırıb eləsin, yolunu çağırmaq istəyirdim, gəlmədim. Hə, anan da deyirdi ki, lazımdır öyrələ. Bəs anandan özünlə bağlı nəsə dedin ki, eşitmişəm və sənin də barəndə nəsə pis xəbər çatırmaq söhbət. Anandan bağlı heç nə deməliyiniz, ancaq bacımla bağlı. İşin yanında özün ürəkdə xalqı var idi, yəldim, ikisini də öldürmək istəyirəm, biri qalırdı. Bu söhbət əsnasında anama dedin ki, belə danışırsan, öldürəcəm səni. Yəni, qəti gözləmir sənə. Anına nəfər oldu, vəziyyət çatdı. Oldu, mən nəfərdə durdum, durdum. Haradan, sən buradan durdun, anan harada oturmuşdu onda? Divanda oturmuşdu. Hansı pisağı haradan çıxartdın burada? Böyründən çıxartdın. Hansı əlinə? Sağ, sol. Sağ əlinə, böyründən. Qolundakı bıçaq harada qalırdı yerində? Qolundakı bıçaq bacımsın gətirmişdim. Qolundakı bıçaq qaldı yerində. Prosa qolun qanlı olur deyə o bıçaq da qana baxdı. Sağ... Sənin üçün fərqi var idi, məsələn, hansı bıçaqla kim öldürmək, yoxsa fərqi yox idi? Prosa hərəsində bıçaq mı? Hərəsində bir bıçaq, bir dənə vuracaqdım, ikincisini vurub saxlayacaqdım. Vurusu bıçaqla da bunu vuracaqdım, obrusunu vurub saxlayacaqdım. Hərəsində iki dənə bıçaq vuracaqdım. Niyə əmin iki dənə məhz? Bir dənə vurub, ikincisini saxlayacaqdım ürəyindən. Yəsə belə oldu, göz çox alır. Hə, gəldim başdan ananı vurmağa. Anan müqavimət göstərirdi. Yox, bir dənə vurdum, əmələ vurdum.
Bir dənə vuran kimi səsi çıxmadı ürəyindən. Harasından vurdun? Ürəyindən. Ürəyindən vurdun. Sən birincini vurandan sonra o halsız vəziyyətdə idi, ya tərpənirdi, vəziyyəti nə edirdi yəni birinci zərbədən sonra? Qışqırmadın, nə müqavimət göstərmirsə, davamını niyə vururdun yəni, bir dənə vurub niyə dayanmırdın? Gidim, mənə ölməz birdən, beynim çəkəndə bir həmin əsəbi idim, alındı. Dedin, ölməz birdən? Hə, sağ qalma ehtimalı bırakmaq istəmirdin də? Dəyəmə, əlişdə vurdum, sonra yıxıldı. Qalxdı, əla vurdun, yıxıldı yerə. Yerə yıxılandan sonra da vurmağa davam edəm sən orada. Hamısını əlişdə vurdun sən? Əlişdə bir divanda vurdum. Divanda bir əlişdə vurdum. Təxmini neçə zərbə vurdun sən? Bilmirəm, yəni. O, bıçaqdan başqa nə iləsə də vurmuşsan, ya əlinə, ya hansısa əşya ilə, ancaq bıçaqla. Bu, vurandan sonra nə ilədin? Hiss elədin ki, öldü ana, yoxsa dəyib bilmirdin? Hiss elədim, öldü. Qanın zadı tökülmüşdü yerə? Qanın zadı yerə tökülmüşdü, o qısa bıçaq ki vardı, qolundakı. Qolundakı bıçaq onun qanına bulaşdı. Qolundakı. Qolundakı. Digər paltarlarım? Digər paltarların rəngkəndadır, onlar da qanlıdır. Onlar da qanlıydı. Onların sən rəngkəndə hara qoyduysan? Evdə olma. Öz yaşadığın yerə qoymuşsan da. Gəldiniz bu ayına. Söyle. Ha? Bir başa söyləsin də, yoxsa dayandın elədin içəri gördünüz başa. Və sən ifadəndə bir də bildirmişdin ki, Nəvruz üzərindən sonra əlivi deyəsən sildin ifadəndə demişdin. Sildin, sonra bir dənə də su götürdün sən, getdi çıxmışsan ki, öz vəziyyətdə. Hə, oradan su götürmüş. Haradan götürdün suyu? Red Bull, xaladeyn. Xaladeyn mi? Qan içində gedəndə yolda qalmışam.